Trump və Harris debat zamanı bir-birini tənqid edib. ABŞ Dövlət Katibi və Böyük Britaniyanın Xarici İşlər Naziri Kiyevdə səfərdədir. Türkiyə Avropanın ən böyük hərbi dəniz güclərindən biri olmaq istəyir. İndi isə daha ətraflı. ABŞ Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trumpla onun Demokratlar Partiyasından rəqibi Kamala Harris çərşənbə axşamı debat səhnəsində üz-üzə gəlib. Debat zamanı abort, immiqrasiya və xarici siyasət kimi mövzularda mübahisə edilib. So let's now welcome the candidates to the stage. Vice President Kamala Harris and President Donald Trump. Tamaşaçısız bir otaqda bir-birindən 2 metr aralıda dayanan və çərşənbə axşamına qədər daha öncə heç görüşməyən prezidentliyə iki namizəd ABC News kanalının ev sahibliyi etdiyi və 10 milyonlarla Amerikanın izlədiyi güman edilən debatda ilk dəfə bir araya gəldi. Vice-prezident Kamala Harris seçkilərə müraciət etdiyi qədər sabiq prezident Donald Trump'ın hücumlarına da cavab verərək, prezident Joe Biden'ın namizədliyini geri çəkməsindən sonra öz xəttini ortaya qoydu. Aydındır ki, mən Joe Biden deyiləm və əlbəttə ki, Donald Trump da deyiləm. Mənim təklif etdiyim şey ölkəmiz üçün yeni nəsil rəhbərlikdir. Mümkün olana inanan, həmişə Amerika xalqını aşağılamaq yerinə edə biləcəklərimizə dair dikbinlik hissi gətirən rəhbərlik. Trump Birləşmiş Ştatlara qanunsuz miqrasiyadakı artıma görə marksist adlandırdığı Harris'i günahlandırdı. Onlar ölkəmizin quruluşunu məhv ediblər. Milyonlarla insan ölkəyə buraxılıb. Trump həmçinin sübut irəli sürmədən Harris'i Rusiyanın Ukrayna müdaxiləsinə və Qəzzadakı müharibəyə görə günahlandırdı. O, İsrailə nifrət edir. Eyni zamanda isə o, özünə məxsus formada ərəb əhaliyə də nifrət edir. Çünki bütün ərazi darmadağın olacaq. Ərəblər, yahudilər, İsrail yox olacaq. Bu, Trumpın debat səhnəsində 7-ci çıxışı idi. Harris isə ilk dəfə idi ki, prezidentliyə namizəd qismində debatda iştirak edirdi. O dedi ki, respublikacı namizəd Ağ evə qayıtmağa yararsızdır və Trumpın heyran olduğu avtokratlar istisna olmaqla dünya liderləri arasında da buna dair konsensus var. Sən demokratiyaya əhəmiyyət vermək əvəzinə diktatorlara pərəstiş edirsən. Debatın keçirildiyi zalın qarşısında toplaşan Trumpın təmsilçiləri, o cümlədən Floridadan Respublikaçı Kongresmen Byron Donalds dedi ki, Harris prezident olaraq nə edəcəyini ifadə edə bilmədi. Kamala Harris'in etdiyi yeganə şey ona hücum etmək oldu. O, siyasət haqqında danışmadı. O, özü ilə Biden administrasiyası arasındakı fərqlərdən bəhs etmədi. Əfqanistan məsələsinə gələndə nə dedi, heç nə. Debatdan öncə rəy soruqlarında iştirak edən seçkilərin təxminən 3-də 1-i Trumpı tanıdıqlarını, amma Harris-lə bağlı daha çox şey öyrənməyə ehtiyaclarının olduğunu bildirib. Kaliforniyanın Demokratlar Partiyasından olan kongresmeni Ted Lieu'nun fikrincə, debat iki namizəd arasındakı açıq-aydın ziddiyyətləri üzə çıxardı. Kamala Harris-də prezidentlik keyfiyyəti var idi. Donald Trump isə qəribə və tutarsız idi. Bu, mümkündür ki, Trump və Harris üçün seçki günündən öncə Birləşmiş Ştatların növbəti prezidentinin kimin olacağını müəyyən edəcəyi gözlənilən 7 mühüm ştatda hələ də qərarsız olan seçkiləri cəlb etmək üçün ən böyük fürsət idi. ABŞ Dövlət Katibi Antony Blinken, Böyük Britaniyanın Xarici İşlər Naziri David Lammy ilə birlikdə Kiyevə gəlib. Səfərdən əvvəl Blinken bildirmişdi ki, Rusiyanın təcavüzünü dəf etmək üçün atıla biləcək addımlar və göstəriləcək yardımlar müzakirə olunacaq. Əvvəllər bildirilmişdi ki, Amerika diplomatiyasının rəhbəri onun dediyinə görə Rusiya işğalına qarşı mübarizədə ölkəni dəstəkləmək üçün kritik məqamda Ukraynanın paytaxtında yüksək vəzifəli şəxslərlə görüşməyi planlaşdırır. Daha əvvəl Blinken bildirmişdi ki, səfər zamanı Ukrayna prezidenti Vladimir Zelenski ilə Kiyevin Rusiyanın təcavüzünü dəf etmək üçün hazırki addımları və Vaşinqtonun bununla bağlı hansı yardımı göstərə biləcəyini müzakirə etməyi planlaşdırır. Düşünürəm ki, bu gərgin payız döyüş dövrünün ortasında Ukrayna üçün kritik məqamdır, çünki Rusiya təcavüzü artmaqda davam edir. Blinken Londonda Lamy ilə keçirdiyi mətbuat konferansında deyib, əvvəllər Zelenski qərb ölkələrindən daha uzun mənzilli raketlər tədarük etməyi və onların Rusiya ərazisindəki hərbi aerodromlar kimi hədəfləri vurmaq üçün istifadəsinə qoyulan məhdudiyyətləri aradan qaldırmağı xahiş etmişdi.
Blinken Vaşinqtonun Ukraynanın Rusiya ərazisinin dərinliklərindəki hədəfləri vurmaq üçün uzaq mənzilli silahlardan istifadə etməyə icazə verməyəcəyini açıqlamayıb, lakin bildirib ki, bu məsələyə baxılarkən təkcə silah sistemlərinin özü deyil, çoxsaylı amillər nəzərə alınır. Əhəmiyyətli olan təkcə sistemin özü deyil. Biz soruşmalıyıq ki, Ukraynalılar bundan səmərəli istifadə edə bilərlərmi? Çünki bəzən bunun üçün çoxlu məşq tələb olunur. Biz bunu təmin edirik, deyə Blinken bildirib. Rusiyanın 2022-ci ilin fevralında Ukraynaya geniş miqyaslı işğalı ilə başladığı müharibədə minlərlə dinc sakin həlak olub, milyonlarla Ukraynalı da evlərini tərk etmək məcburiyyətində qalıb, bir çox yaşayış məntəqələri dağıdılıb. Bu ayın sonunda Vladimir Zelenski ABŞ-a səfər etməyi və Prezident Joe Biden'a və qarşıdan gələn seçkilərin namizədlərinə müharibənin sonunu tezləşdirəcəyini ümid etdiyi planı təqdim etməyi planlaşdırır. Dünyaya baxış proqramını izləyirsiniz. Türkiyə Avropanın ən böyük hərbi dəniz güclərindən biri olmaq üçün donanmasını əhəmiyyətli dərəcədə genişləndirməyə çalışır. Bu isə onun bəzi qonşularını narahat edir. Lakin Ankara bunun müdafiə xarakteri daşıdığı və Türkiyənin artan regional öhdəliklərinə uyğun olduğunda israr edir. Türkiyə Prezidenti Rəcəb Təyyib Ərdoğan bu yaxınlarda Türkiyənin ən yeni sualtı qayığını istismara buraxıb. Bu, helikopter daşıyıcısı, yeni freqatlar və yeni inşa edilən bir çox döyüş gəmiləri ilə yanaşı, Ərdoğanın Türkiyə donanmasını Avropanın ən böyük donanmalarından birinə çevirmək cəhdinin bir hissəsidir. Bu, Ərdoğanın Qətərdən tutmuş Somali və Liviyaya qədər xarici təsir imkanları kimi siyasi gündəminə xidmət edir. Hərbi dəniz qüvvələri üçün bu, ölkənin müdafiəsində daha böyük rol deməkdir və artıq təkcə ərazinin müdafiəsi deyil, ölkənin xaricdən irəli gələn müdafiəsi kimi müəyyən edilir. Türkiyənin Qətər, Liviya və Somalidə hərbi bazaları və onlarla hərbi dəniz müqavilələri var. Ankara bildirir ki, hərbi dəniz donanmasının genişləndirilməsi artan regional təhdidlərə qarşı mübarizə və NATO öhdəliklərinin yerinə yetirilməsinin bir hissəsidir. Hazırki mənzərəyə Türkiyə ətrafında Qara dənizdə, Aralıq dənizində, həmçinin Qırmızı dənizdə bütün bu münaqişələri nəzər saldıqda nəticədə deyə bilərik ki, Türkiyənin indiki modernləşdirilməsi təbii ki, NATO və Qərb müttəfiqlərinin təhlükəsizliyi üçün faydalıdır. Nəhayət, bu, enerji təhlükəsizliyi və naviqasiya azadlığını gücləndirir. Lakin Türkiyənin dənizə artan qüdrəti Egey və Aralıq dənizində bir sıra ərazilərlə bağlı mübahisələri olan qonşusu Yunanıstanda narahatlıq yaradıb. İsrail də Türkiyənin hərbi dəniz donanmasının genişlənməsindən və hərbi dronların Türkiyənin nəzarətində olan Kipr-in şimalında yerləşdirilməsindən narahatlığını ifadə edir. Düşünürəm ki, Şimali Kipr-də hərbi dəniz və hərbi qüvvələrin daha çox mövcudluğu, Şimali Kipr-də dron bazasının yerləşdirilməsi, bunların bəziləri İsrailə qarşı yönələcək. Və bu, yenidən birbaşa qarşı durmanın olacağı demək deyil. Lakin bu, İsrail ordusunun nəzərə almalı olduğu bir şeydir. Yunanistan da Türkiyədən təhlükəni əsas gətirərək hərbi dəniz qüvvələrini modernləşdirir. Türkiyəli təhlilçilər deyirlər ki, Ankara İsrailin Aralıq dənizinin şərqində artan mövcudluğundan narahatdır. Bu, qapalı bir dairədir, çünki Türkiyə ortaya çıxan təhlükələrə cavab olaraq yeni donanma qurdu. İndi isə onun qonşuları Türkiyənin qurduğu hərbi dəniz donanmasının təhdidləri ilə üz-üzədir. Biz bunu silahlanma yarışları adlandırırıq və silahlanma yarışlarının təəssüf ki, sonu yaxşı olmur. Türkiyənin gəmi qayırma zavodları ölkənin artan tələblərini ödəmək üçün var gücü ilə işləyir və təhlilçilərin fikrincə bu, Ankaranın niyyətləri ilə bağlı qonşusunun qorxu və şübhələrini daha da artıracaq. Və sonda, sentyabrın 10-da Müsavat Partiyasının qərargahında Azərbaycanda keçirilən parlament seçkiləri ilə bağlı konferans keçirilib. Konferansda seçki zamanı baş verən pozuntu faktları səsləndirilib. 10 sentyabr Müsavat Partiyasından namizədlər partiya qərargahında parlament seçkilərlə bağlı konferans keçirib. Konferansda seçki öncəsi və seçki dövründə qeydə alınan pozuntu halları səsləndirilib. Ayrı faciəli seçkilərdə iştirak etməyi vacibliyini vurğulayıb. Azərbaycan hakimiyyəti ölkədə ümumiyyətlə seçki vərdişlərini aradan qaldırmağa çalışır. Seçki vasitəsilə hər hansı bir dəyişikliklərə, hətta cəmiyyətin nəzəri ümidlərinin də
qırılmasına, puç olmasına, sıradan çıxmasına çalışır, buna cəhd göstərir. Yəni təbii ki, belə bir şəraitdə Müsavat Partiyasının seçkilərdə iştirak etməsi, ayrı-ayrı namizədlərin seçkilərdə iştirak etməsi bu görüntünün yaradılmasına, yəni hakimiyyətin seçkilərin xalqa, cəmiyyətə, seçiciyə aid olmayan yalnız hakimiyyət daxili bir məsələ, hakimiyyətin siyasətinin tərkibinə aid olan bir növbəti prosedur kimi Azərbaycan cəmiyyətinin İctimai rəyinə yeritməsinin qarşısının alınmasında bizim seçkilərdə iştirak etməyimizin müəyyən rolu oldu. Müsavat Partiyası 125 seçki dairəsinin 34-dündən öz namizədlərini irəli sürüb. Onlardan 25 namizəd qeydə alınıb. Namizədlərin heç biri deputat seçilməyib. Partiya nəticələrlə bağlı MSK-ya müraciət edib. Biz Mərkəzi Seçki Komissiyasına verdiyimiz şikayətə 3 gün ərzində Mərkəzi Seçki Komissiyası cavab verməlidir. Amma verməyiblər, bugünə qədər də verməyiblər. Yəni Mərkəzi Seçki Komissiyası özü bizim şikayətimizə cavab verməyib. Dairə Seçki Komissiyası Mərkəzi Seçki Komissiyasının əvəzindən bizə cavab verir. Halbuki biz heç Dairə Seçki Komissiyasına müraciət eləməmişik. Yəni növbəti dəfə, yəni bu hüquq pozuntusudur. Növbəti bir çox ciddi bir pozuntudur və biz Gülağa bəyin dediyi kimi bu pozuntudan da müraciət eləyəcəyik. Sonda Müsavat Partiyasının 1 sentyabr növbədən kənar parlament seçkilərlə bağlı rəyi səsləndirilib. Seçkilər beynəlxalq demokratik standartlara, hakimiyyətin Azərbaycan dövlətinin üzv olduğu beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklərə cavab verməyib. Müsavat Partiyası azad və ədalətli olmayan qeyri-demokratik, xalqın azad iradəsini əks etdirməyən seçkilər nəticəsində formalaşan Milli Məclisi Azərbaycan Respublikasının legitim qanunverici orqanı hesab etmir. Müsavat Partiyası 1 sentyabr 2024-cü il tarixində keçirilən Azərbaycan Milli Məclisindən növbədən kənar deputat seçkilərinin nəticələrinin ləğv edilməsini, ölkədə hüquqi dövlət, demokratik cəmiyyətin qurulmasını təmin edəcək islahatların, o cümlədən seçki islahatlarının aparılmasını Azərbaycan Milli Məclisinə yeni seçkilərin keçirilməsini tələb edir. MSK seçkilərin demokratik şəraitdə keçirildiyini deyir. ATƏT isə seçki mühitinin demokratik olmadığını və pozuntu hallarının müşahidə olunduğunu deyir. Gülzar Məmmədli, Amerikanın səsi üçün. Proqramlarımızı bizim web saytımız amerikansesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdudluğuna aktorə informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri yanaşı Telegram kanalımızda aktiv şəkildə yayılmaqdadır. Telegramda VO Azərbaycan axtararaq kanalımıza abunə olmayı unutmayın. Amerikan səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.